Keçdi 10 gün zaman. 10 gün çox uzun keçdi. 10 gün kimi keçmədi, əvvəl çox uzun keçdi. Bəs salam. Duş yox idi, içə bilmirdi, yox pis idi. Qalan hər şey yaxşı idi. Yemək saat deyilə gündə bir dəfə. Yox, normal idi yəni. Mənim gündə bir dəfə də bəs eləyir. Onsuz da heç nə eləmirdi. Mən bir də 10 gündə həyatımda elə 10 gün olmamışdı ki, orada kim miyim? Birinci dəfə oldu. Bəs salam. Başqa hər şey yaxşıdır. İşgəncələr barədə nə deyə bilərsən? İşgəncələr barədə orada baş salmağın yolu belədir. Adamı çağırırlar, başa salırlar. Mən də çağırırlar, 5-1-2 dəfə başa salırlar. Bəs salam. Həmən gün oldu, yoxsa məhkəmədə? Yox, ayın 19-u. Bir də nə bilim, orada günləri saya bilmirdim. Çətin idi. 2 dəfə? 2 dəfə. Amma yəni ki, söhbət eləyirdilər də, başa salırlar. Orada mənə dedilər ki, deyərsən ki, biz sənə başa salıq, mən dedim, yaxşı. Bəs apellyasiya məhkəməsindən sonra nə oldu? Apellyasiya məhkəməsindən sonra kefimiz körlandı. Mənim vəkil dedi ki, ola bilər ki, nə bilim, sənin işin uzansın. Zaten mənim kefim lap körlandı. 1-2-3 gün elə bildim ki, söhbət 10 gündən uzun olacaq. Amma elə bir şey olmadı, sağ olsunlar. Bəs bax, digər saxlanan dostlarınla, natiqlə, etibarla görüşə bilirdinizmi? Əlaqə var idi mı? Əlaqə ancaq yemək verilən balaca bir dənə yer var idi. Oradan bir-birimizə əlaqə saxlayırdıq, bir-birimizə baxırdıq, gülürdük. O 10 saniyə zat çəkirdi uzağı, çünki yeməyi o sırada verirdilər, o birisi kameranın yanına gedənə qədər, belə yəni, anca belə. Havaya necə çıxırdınız mı? Havaya heç, yox. Arada çıxırdıq havaya, yəni ki, o da baş salmağa gedəndə, yuxarı mərtəbəyə. Evdən göndərilənlər çatırdı mı sizə? Mən bilmirəm hələ, mən evdən də göndəriblər. Nəsə çatırdı? Nəsə çatırdı amma. Deyirdilər ki, məsələn, Məsim bayaq dedi ki, 10 da almaz ad gətirmişdi, bir dənə verirdilər mənə amma. Və amma yəni çatırdı nəsə. Bax, Cavo, həyatında ilk dəfə idi və bütün bu olanlardan bir qədər əvvəl özü müsahibə vermişdin və müsahibələrin birində demişdin ki, polislə hər şey dəyişir, polis sizin dostunuzdur, heç vaxt belə bir şey olmayıb. Bax, indi istəyirəm fikirlərinizi öyrənmək. Polis, mən həqiqətən fikirləşirəm ki, polisdə belə bir qanun var, yuxarıdan kimsə, yəni belə fikirləşirəm deyilir, belədir. Yuxarıdan kimsə nəsə deyir, onlar hamısı eləmək məcburiyyətindədir. Özlərində onlar işlərini görürlər bir yandan baxanda. Mən biraz 10 gün ərzində onlara haqq qazandırmağa başladım ki, mən başa düşürəm o niyə belə özünü belə aparır. İndi o biraz çətin məsələdir onu sizə baş salmaq. Mən demirəm ki, mən polisə haqq qazandırıram. Amma orada vəziyyət belədir, sistem belə işləyir. Qərarı yuxarıdan veriblər. Polislərin özləri bizimlə münasibətdə normal idilər. Yəni onlar deyirdilər ki, sən döymür, incitmir. O, kimsə xüsusi adamlar gəlirdilər başa salmaq azada, o başqa adamlar idi. Polis özü, mən hələ də fikirləşirəm ki, normaldır. Yəni bizimlə münasibətdə normaldır. Mən İstəyirəm ki, yuxarıdan verilən qanunlar dəyişsin ki, onların normal qanunları yerinə yetirməyə məcburiyyətinə qalsınlar, əmrləri. Bundan sonraki fəaliyyətin barədə nə deyə bilər? Bilmirəm, Allah, təzə çıxmışıq, qoyun görək. Necədir azadlıq? Azadlıq əla. Həmişə azadlıq. Azadlıq radiosu da əla. Sağ olun. Razılaşdırılmışdı deyəndə ki, onlar mənə bilirdilər mahnılarımı, YouTube-dan mənə tanıyırdılar, nə oradan-buradan eşitmişlər, konsertimə gəlmişlər, demişlər, gəl orada oxu, mən də gəlib oxumuşam. Yo, onlar mənə güvənib demişdilər ki, sən özün öz mahnılarını oxuyarsan. Mən... Hər ikisi. Polis formasında olanlar da var idi, mülki geyimlər də var idi. Onlara kimsə əmr eləmişdi ki, mənə tutub döyüşsünlər, onlar da mənə tutub döyürlər. Arada yeri gələndə, maşınaya qədər aparanda, bölmədən çıxardı var. Belə də yəni. Mənə döyməyiblər, mənə başa salıblar.